Ələt vurdu Xosrov, Tüfəngi verdin əlinə, biraz tırka verdin, işin içinə biraz da namus qatdın, dayı vuracaq da. Vurdum onu! Ha, polis gəlib hamısı tutacaq, Xosrovu, Xosrovu elədilər, eləmir! Oğlan kızı kaçırdadın ha? Hadi burada tersinde de kız oğlanı kaçırdır. Sen bir cidere mahedenin öğlene dana çarşı. Ha, Xosrov zayn vurur ki. Belki ruhudur Xosrov'un. Sizi bir bir, tek tek yala. Öldüreceğim. Bize toy eləməlisən, Fiso. İş işten keçivi. Hazırlaşın, sabah toydur. Bəs sen ölməmişdin?